Salam, bugün Cənubi Amerika materikinin ölkələri haqqında danışacağıq. Cənubi Amerika materikinin ölkələrinə Braziliya, Qayana, Surinam, Fransız Qvineyası, Venesuela, Kolumbiya, Ekvador, Peru, Boliviya, Çili, Argentina, Paragvay və Uruqvay kimi ölkələr aiddir. Cənubi Amerika materikində inzibati ərazi quruluşuna görə Venesuela, Braziliya, Argentina federativ, digər qalan hamısı isə unitardır. İdarəetmə formasına görə isə bütün ölkələri respublika idarəetmə formasına malikdir. Braziliya. Braziliyanın rəsmi dili Portuqal dilidir. Surinamın isə rəsmi dili Holland dilidir. Qalan digər dövlətlərin rəsmi dili İspan dilli ölkələrdir. Braziliya. Braziliya nikel və dəmir filizinin hasilatına görə fərqlənən ölkələrdəndir və dəmir və nikeli Amerika Birləşmiş Ştatlarından hasil edir. Venesuela. Venesuela Maracaibo gölü və Karib dənizi sahillər və Orinoco ovalığında neft hasilatına görə fərqlənir. Peru. Peru dünyada balina ovuna görə seçilən ölkələrdəndir. Boliviya. Boliviya ərazisində əsasən geniş dağlıqlardan ibarət olduğuna görə burada sadəcə maldarlıq üzrə daha yaxşı inkişaf etmişdir. Çili. Çili ərazisində zəngin mis qurşağı və özünəməxsus Çili şorasına görə fərqlənir. Argentina. Dünyanın geniş tağılçılıq zonalarından biridir. Uruqvay isə La Plata körfəzi sahilində neft hasilatına görə fərqlənir.